Eşkiden neylemişsen sen bana yar etti sual. Adeten böyle olur ahi. Oğlan zanından kesir ama kız da hırda değil neylemişsen ey sen ben. Eşkiden neylemişsen sen bana yar etti sual. Ben de bu şehri yazıp yar et sevap eylemişem. Könlümün hanesini eşkiyle harap eylemişem. İndi heyranam o zulme nece tab eylemişem. Bir güzel ahu bakış sevgili canana göre bu cavan canıma illerden əzab eylemişem. Sana qəst eyləməyi Tanrı özü nəhy eləyib. Mən sanırdım ki bu qəst ilə savab eyləmişəm. Şöyləyi eşki cəhənnəm kimi yandırdı məni. Bağrımı mən həmən ateşdə kebab eyləmişəm. Məhv edib ötən illərin tutdu özgənin əllərin. Qalan köhnə şəkillərin deyin üstündə əsməsin.